Azərbaycan Xalq Cəbhəsi ilk dəfə olaraq istefa tələbini gündəmə gətirdi. O zaman düzdür, bir çoxlar hesab edirdilər ki, bu həddən artıq radikal tələbdir, bu bugün üçün real deyil, ancaq sonradan digər siyasi partiyalar tərəfindən də eyni tələbin gündəmə gətirilməsi onunla nəticələndi ki, doğrudan da bugün İlham Əliyevin uzun müddət ərzində sanki bir qədər diqqətdən kənarda qalması və tənqidə açıq olmaması tabusu pozuldu və həm də seçki öncəsi parlament seçkiləri ərəfəsində müxalifət üçün çox gözəl bir istiqamət müəyyənləşdirdi. Yəni konkret olaraq ayrı-ayrı belə deyək də uzun müddətdir ki, Azərbaycanda həm də müxalifətçilik deyilən bir şey bir çoxları üçün ayrı-ayrı dövlət məmurlarını tənqid etməklə keçinməyə çevrilmişdi və çoxları İlham Əliyevin adını çəkməyə cəsarət edə bilmirdi və hesab olunur ki, ayrı-ayrı deyək ki, məmurlar tənqid olmaqla da müxalifətçi kimi görsənmək olar. Mən o fikirlə razıyam ki, bu çox gözəl bir test oldu və gerçək müxalifətin spektrini müəyyənləşdirdi. Və doğrudan da bu gün İlham Əliyevin adını çəkə bilməyən, Azərbaycanda korrupsiyanın ayrı-ayrı məmurların öz fəaliyyəti olmayıb, məhz Əliyevlərin bu korrupsiya piramidasının başında durduğunu dilə gətirə bilməyən və yaxud da bunu dilə ayrı-ayrı otaqlarda dilə gətirib, mətbuatda, publika qarşısında dilə gətirə bilməyən adamların bundan sonrakı seçki hazırlığı prosesində müxalifət adı ilə ortaya atılaraq müəyyən problemlər yaratması da məncə belə deyək də bir ictimai bir aydınlanma oldu və məncə bundan sonra gerçək müxalifətin münasibətləri aydınlaşdırılması, seçki istiqamətinin hazırlaşması daha asan olacaq, daha real olacaq və cəmiyyətin də bu barədə belə deyək də seçmə imkanı daha geniş olacaq. Çünki hər kəs öz danışığından, öz bəyan etdiyi mövqeydən öz kimliyini ifadə edir. O baxımdan mən hesab edirəm ki, əslində bu məqalənin üzə çıxması həm də müxalifət daxili münasibətlərin müəyyənləşməsinə də və cəmiyyət müxalifət münasibətlərinin müəyyənləşməsinə də çox ciddi təsir göstərmiş oldu. İkinci bir məqam ondan ibarətdir ki, bu məqalə ortaya çıxandan sonra Azərbaycan hökumətində belə deyək də anti-qərb ritorikası bir qədər də gücləndi. Sanki hökumət Amerika, digər qərb ölkələrinə o mesajı vermək istəyir ki, bizim üstümüzə gəlməklə biz geri çəkilməyəcəyik və mən narahat edən bir istiqamət də ondan ibarət ki, özünü müxalifət yarlığı adı altında əslində son günlər bəzi qəzetlərdə müxalifətin güya qərbdən gələn hansısa mesajlarla fəallaşması ilə bağlı tezislər dövrəyə buraxılır. Və həmin qəzetlər tərəfindən də tutaq ki, bu materiallar elə təqdimat verilir ki, güya İlham Əliyevin Qarabağ məsələsində diləndiyinə görə, müqavimət göstərdiyinə görə ondan bir süni qəhrəman yaradılaraq güya ki, ona təzyiq etmək üçün tutaq ki, bu təzyiqlər həyata keçirilir, bu materiallar verilir. Mən Sülhəddin bəyin o fikrinə razıyam ki, oradan da biz məsələnin bu tərəfinə o qədər önəm verməməliyik. Əsas odur ki, fakt ortadadır, ancaq eyni zamanda biz öz tezisimizdə, cəmiyyətlə ünsiyyətdə öz mövqeyimizlə müəyyənləşdirməliyik ki, doğrudan da biz tərəfindən əgər bu cəmiyyətə bir aydınlıq gətirilməsə, bu məsələ ilə bağlı, bu səbəbin nə olması ilə bağlı fikir aşılanmasa, ortalıq boş qalanda həmin o müxalifətçi yarlığı altında fəaliyyət göstərən qəzetlərin İlham Əliyevdən qəhrəman düzəltməsi taktikası müəyyən nəticə verə bilər. Məncə məsələ bu şəkildə qoyulmalıdır ki, bütövlükdə yəni bu mövqedən çıxış edən insanlar tərəfindən bu şəkildə qoyulmalıdır ki, İlham Əliyevin əslində bu materiallar ona görə bu gün dövrəyə girir ki, bu gün bu istiqamətdə təzyiqlər ona görə meydana çıxır ki, İlham Əliyevin həm təhlükəsizlik sahəsində, həm enerji sahəsində, həm demokratiya sahəsində üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməməsi qərbdə o inamı formalaşdırır ki, doğrudan da avtoritar rejimlərlə bu sahədə Azərbaycanın qərbə inteqrasiyası mümkün deyil. Bu təzyiqlərin qaynağı bundan ibarətdir və bu problemlər həll olunmasa, təbii ki, Qarabağ məsələsində həllindən söhbət gedə bilməz. Və burada bir məsələ də var ki, hökumət tərəfindən Qarabağ məsələsi ilə bağlı əslində bunların gerçək mahiyyətini belə deyək də xain simasını üzə çıxardı. Bu da nədən ibarətdir? Dərhal Elmar Məmmətyarov tərəfindən verilən açıqlama nədən ibarət idi? Çox gözəl bilirlər ki, erməni lobbisinin qərbdə çox ciddi təsir imkanları var və bunlar Qarabağ məsələsində Azərbaycanın milli mənafelərini satmağa hazır olduqlarını, Azərbaycanın ərazi bütövlüyünü qurban verməyə hazır olduqlarını göstərməklə həm də erməni lobbisinin qərbdəki imkanlarından istifadə etməyə çalışırlar ki, parlament seçkiləri ərəfəsində qərbdən ola biləcək təzyiqləri bir təhər yola versinlər, bu seçkini də bir təhər yola versinlər və doğrudan da erməni lobbisi hətta istəmədən belə Azərbaycanda İlham Əliyev başda olmaqla Azərbaycanın milli mənafelərini satmağa hazır olan hakimiyyəti müdafiə etməyə məcbur olacaqdır. Yəni bu ermənilərin öz mənafeyinə görə atıla biləsi bir addımdır və bunu da çox gözəl bildiklərinə görə dərhal yenilənmiş Madrid prinsiplərinə razılaşma ilə bağlı məlum açıqlamanı verdilər.
Müşahidələr onu göstərir ki, yəni sizlər bir prosesi izləyirsiniz ki, əvvəl mətbuat səviyyəsində, tutaq ki, Washington Post-da bundan öncə tutaq ki, bunların təklif etdiyi biznes təşkilinə imtina cavabı verilmişdi. Sonra Euronews-də tutaq ki, İlham Əliyevə müsahibədə sıxışdırılmışdı. İndi bu məqalənin ortaya çıxması. Əslində İlham Əliyev və bu Azərbaycan hakimiyyətinə mətbuat səviyyəsində verilən xəbərdarlıqlar, siqnallar artıq rəsmi səviyyədə münasibətdə də ifadə olunur. Məhz Cənubi Qafqazın iki dövlət başçısının Amerikaya dəvət olunması, İlham Əliyevin dəvət olmaması onu göstərir ki, artıq rəsmi səviyyədə də Washington Qərb Azərbaycanla münasibətlərdə artıq belə deyək də öz mövqeyini yavaş-yavaş ifadə etməyə başlayır. Və təbii ki, bu Azərbaycanda demokratik proseslərin inkişafı üçün çox gözəl zəmin yaradır və uzun illər ərzində bizim dediyimiz ki, bu korrupsiyalaşmış, bu avtoritar hakimiyyətlə Azərbaycanın Qərbə inteqrasiyası, Qərblə təhlükəsizlik və enerji sahəsində əməkdaşlığı mümkün deyil və indi onlar bu zərurəti anlayırlar, bu həqiqəti anlayırlar və indi bizə belə deyək də o gerçək olan, seçilməli olan mövqeyə indi gəlirlər. Və burada məncə əsas məsələlərdən biri olmalıdır ki, biz bu məsələnin ictimai rəyin yaradılmasına necə istifadə edə bilərik? Məncə bu məqalənin ortaya çıxması təzyiq olmaqla yanaşı həm də bir nəbz yoxlaması idi ki, Azərbaycan cəmiyyətinin bu məsələyə reaksiyası nədən ibarətdir? Mən burada belə deyək də əksəriyyəti müxalifət mövqeyində olan insanlardır. Ona görə də mən tam səmimi məsələdə fikrimi bildirmək istəyirəm ki, reaksiya bizim istədiyimiz kimi olmadı. Bu məsələ ilə bağlı daha çox müxalifət qüvvələri öz mövqelərini ortaya qoydu və təbii ki, bu spektrə iddia edən bir çoxları çalışdılar ki, özlərini daha çox diqqəti cəlb eləməsinlər. Cəmiyyətdə əslində çox böyük reaksiyalar olmalı idi. Cəmiyyət bu məsələyə bir ciddi sosial təlatümlərlə reaksiya verməli idi və cəmiyyət buna reaksiya vermədi. Və biz də seçkiyə gedirik və bizim qarşımızda duran ən ümumdə məsələ cəmiyyəti bu istiqamətdə səfərbər etmək, ictimai narazılıqların təmsilçisi kimi hakimiyyətin qarşısına çıxıb məqsədləri gerçəkləşdirməkdir. Ona görə də mənə gəlir ki, bu məsələnin üzərində sadəcə olaraq bir toplantı keçirildi. Mən təşəkkür edirəm İsa bəyə ki, bu məsələni bu gün müzakirəsi təşkil olunub. Yəni bunu bir tədbirlə yekunlaşdırmaq, bunu bir qəzet məqaləsi ilə yekunlaşdırmaq və yaxud da bir kampaniya xarakteri dedik qutardı məsələsi ilə yanaşmaq olmaz. Bu bizim seçki kampaniyası ərəfəsində əsas devizimiz olmalıdır və bizim əsas fəaliyyət strategiyamızda müəyyənləşdirməlidir ki, doğrudan da biz parlament seçkilərinə təmsilçilik kimi baxırıq, yoxsa Əliyevlər hakimiyyətinin istefasına nail olmaq üçün bir imkan kimi baxırıq. Məncə İlham Əliyevin hədəf seçilməsi, bu korrupsiya piramidasının başında İlham Əliyevin durması mövqeyindən çıxış edərək biz Azərbaycanda rejim dəyişikliyi məsələsini gündəmə gətirməliyik və seçicilərə ünsiyyətdə, seçki hazırlığımızda o istiqamətdə müəyyənləşdirməliyik. Və digər bir tərəfdən ən real birlik modeli kimi, İlham Əliyevin istefasını gündəmə gətirən siyasi qüvvələrin birliyi məncə zamanın ortaya qoyduğu zərurətdir və bu istiqamətdə siyasi qüvvələr də öz aralarında əməkdaşlıq mexanizmi tapmalıdır və hesab edirəm ki, ən uğurlu model budur. Artıq bu model çərçivəsində kimlərinsə diqqətdən kənara qalmağa çalışmaları, kimlərinsə hansı ikili oyunlar oynaması mümkün olmayacaqdır. Və o cümlədə mən sonda onu təklif edərdim ki, bizim bu toplantının sonu olaraq bu tələbi təhlilən, yəni İlham Əliyevin istefası tələbini gündəmə gətirilən siyasi qüvvələr ola bilsin ki, burada yeniləri tutaq ki, bu tələbə qoşulmaq mövqeyindən çıxış edəcəklər. Belə bir deklarasiya imzalasın və Birləşmiş Müxalifət adından İlham Əliyevin istefası tələb olunsun və bu istiqamətdə Azərbaycan cəmiyyətinə vahid mövqe nümayiş etdirilsin. Və mən sonda onu da bildirim ki, təbii ki, biz bilirik ki, bunlar o mədəniyyətin, o şəxsiyyətin, o ləyaqətin sahibi deyillər ki, Azərbaycan dövlətini rüsvay edəndən sonra, Azərbaycan dövlətinin başına bu olmazın oyunlarını gətirəndən sonra hansısa həya edib, tutaq ki, hansısa bizim gözlədiyimiz addımları atsınlar. Söhbət ondan gedir ki, İlham Əliyevin formalaşmış bizim o arada gəzən bəzi müxalifətçilərin ayrı-ayrı məmurları hədəf almaqla İlham Əliyevi diqqətdən kənar saxladıqları nəticəsində formalaşmış tabunu sındırmaq lazımdır. İlham Əliyevin tənqidin mümkünlüyü məsələsini ortaya qoymaq lazımdır və əsl yaxşı çar obrazında və əsl hədəfin olduğunu bütün Azərbaycanda hüquqi, iqtisadi, siyasi sahədə həyata keçirilən özbaşınalıqların başında bu şəxsin durduğu məsələsi ortaya qoyulmalıdır və biz bu tənqidlərlə həm də cəmiyyətə o cəsarət nümunəsini göstərməli ki, doğrudan da bizlər bunu tənqid ediriksə, bizlər bu mövqeyi nümayiş etdiriksə, deməli digər insanlar da bunu edə bilərlər və etməlidirlər. O baxımdan mən hesab edirəm ki, bu məsələ həm də müxalifətin cəmiyyətə ən doğru və ən önəmli və ən böyük ehtiyac duyulan bir mesajı kimi səslənməlidir.